Daxili İşlər Nazirliyinin Nəqliyyatda Baş Polis İdarəsinin Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşlarının peşəkarlığı və ictimai sayışın keşiyində ayaq-sayaq dayanması insan ölümü ilə nəticələnə biləcək faciənin qarşısını vaxtında ala bilib. Belə ki, ötən gün Bakı Dəniz Vağzalında bir nəfər naməlum şəxsin özünü şübhəli aparması və qeyri-adekvat hərəkətləri ərazidə xidmətdə olan su polislərinin diqqətini çəkib. Həmin şəxs intihar etmək məqsədilə özünü dənizə atmaq istəyən zaman onun bu cəhdinin qarşısı su polisləri tərəfindən alınıb. İntihara cəhd edən şəxslə su polisləri profilaktiki söhbətlər apararaq onun bu fikrindən daşındıra biliblər. İdarəyə gətirildikdən sonra həyatına qəsd etmək istəyən şəxsi 1982-ci il təvəllüdlü Xəzər rayonu ərazisində yaşayan Dədəcanov Natiq İlham oğlu olduğu müəyyən edilib. Natiq Dədəcanovla su nəqliyyatında polis idarəsinin əməkdaşlarının apardığı profilaktik söhbət zamanı o törətdiyi ağır cinayət hadisəsinə də etiraf edib. Məlum olub ki, həmin şəxs bir neçə gün əvvəl Xəzər rayonunun Birə qəsəbəsində birlikdə yaşadığı evdə ailə münaqişəsi zəminində həyat yoldaşı 1982-ci il təvəllüdlü Vüsalə Dədəcanova ilə mübahisə edib. Bir neçə dəfə həyat yoldaşı ilə barışmağa cəhd göstərsə də bunun nail ola bilməyib. Bakı Dəniz Vağzalı ərazisində gəlməmişdən əvvəl isə o, Binə qəsəbəsində üzərində gəzdirdiyi bıçaqla həyat yoldaşına xəsarət yetirib. Arvadını qətlə yetirdiyini zənn edən Natiq Dədəcanov intihar etmək məqsədi ilə dəniz kənarına gəlib. Mən cənab Mayrunun səbəbi 20 gündür başlı aprel ayının 2-3 evdən arvad dəfələrlə mən təhqir eləyib, qapını açmırdı, üzr istəyirəm ifadəmə görə söhüşürdü, qadına yaraşmayan söhüşlər söhürdü. Mən ucə evdən çıxdım, sonra elə küçələrdə qalırdım. 20 gündür küçələrdə qalırsan? Bəli, küçələrdə qalıram. Onu gətirdiyim 2013-cü ildə ona görə bütün qovma qrabamı məndən üz döndərdi. Heç kimin evinə getmirəm, heç kimin əlaqam yoxdur. Su polisləri söhbət zamanı həmin şəxsin diqqətini həyat yoldaşının xəsarət aldığını, amma dünyasını dəyişmədiyini bildiriblər. Natiq Dədəcanov həyatını xilas etdiklərini və onu intihar etmək fikrindən daşındırdıqları üçün su polislərinə təşəkkürünü bildirib. Qeyd edək ki, sonra Natiq Dədəcanov törətdiyi bıçaqlama hadisəsinin istintaqın aparılması üçün su polisləri tərəfindən ərazi üzrə Xəzər rayon polis idarəsinə təhvil verib.